65 yaşında pensiyaya çıxan şəxslər cəmi 6 il pensiya alacaqlar. Açıqlama var. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiyaya Siyasəti və Fərdi Uçota Nəzarət Şöbəsinin müdiri Elnur Abbasov mətbuata məlumat verib ki, hər bir vətəndaşın topladığı sığorta haqqının ona 12 il müddətində ödənməsi nəzərdə tutulur. Ancaq bəzi vətəndaşlar isə pensiyaya çıxdıqdan sonraki müddətdə 12 ildən çox müddətdə pensiya alırlar. Bu insanların topladıqları pensiya kapitalı bitsə də, onların ödənişlərini Dövlət Sosial Müdafiə Fondunun vəsaitləri hesabına davam edir. 12 ildən artıq pensiya alanlar arasında yaşa görə pensiyaya çıxanlar daha çoxdur. Bu isə ölkə üzrə uzun ömürlülük yaş həddinin artması ilə əlaqədardır. Nədənsə dövlət məmuru pensiyaya çıxandan sonra 12 il yaşamayanlar barədə heç bir açıqlama verməyib. Məsələ burasındadır ki, 1997-ci ildə Azərbaycanda doğulan şəxslərin gözlənilən ömür uzunluğu 71 ildir. 65 yaşında pensiyaya çıxan həmin şəxslər belə çıxır ki, orta hesabla 6 il pensiya alacaqlar. Amma onlar pensiyaya çıxanda yığdıqları pensiya kapitalını 12 ilə, yəni 144 aya bölüb, ona aylıq ödənişlər ediləcək. Belə şəxslər ən yaxşı halda ödədiyi pulun 6 ilini, yəni 72 ayını ala biləcəklər. Bəs qalan 72 ayın ödənişində nədən danışmırsınız? Bu və ya digər məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olun.